Parisdə polislə etirazçılar arasında toqquşma olub. Artıq bir neçə həftədir ki, Paris və Fransanın digər şəhərlərində dizel yanacağına verginin artırılmasına qarşı kütləvi aksiyalar keçirilir. Triumful arkasının ətrafında polislə aksiyacılar arasında toqquşma olub. Polis aksiyacıların Yelisey düzünə keçməsinə imkan verməyib. Az 16 nəfərin saxlandığı xəbər verilir. Ötən həftədə Parisdə keçirilən aksiya zamanı hərc-mərclik baş vermiş. Aksiyacılar polisi daşa basmışdı. Öz növbəsində polis gözyaşardıcı qazdan və su şırnaqlarından istifadə eləmişdi. Həmin gün 100 nəfərdən çox aksiyacı saxlanmışdı. Hakim dairələr bəyan edib ki, sağçı və solçu radikallar aksiyanı başqa səmtə yönətməyə çalışırlar. Fransanın Daxili İşlər Naziri Kristof Kastaner şəxsən şənbə günü Yelisey düzündə olub və polislərlə görüşüb. O, polislərə tam dəstək bildirib. Fransa hökuməti dəfələrlə bəyan edib ki, dizel yanacağına vergini artırmaqda məqsəd ətraf mühitin çirklənməsinin qarşısını almaq və ekoloji cəhətdən daha təmiz avtomobillərin istehsalını artırmaqdır.